Qonşularımız bu dəfə autizm xəstəliyindən əziyyət çəkən uşaqlar üçün bir araya yığışdılar. Hətta onlar bizim bu balaca uşaqlara mahnı da həsr eləyiblər. İllərin dostluğu bitdi. Natavan Həbibi və Elnur Məmmədov dostluğu pozuldu. Tədbirlərin birində üzə gələn, hətta eyni masada duran eks dostlar biri-birinə salam belə vermədilər. Saatlarla eyni masa arxasında olmalarına baxmayaraq, Natavan və Elnur kəlmə belə kəsmədilər. Görəsən, iki məşhurun arasından hansı qara pişik keçdi? Bu haqda danışmaq istəməsələr də İnstagramda biri-birini dostluqlarından silməsi küsülü olmaqlarının sübutu oldu. Bütün bunlar əməkdar artist Tünzalə Ağayevanın təşkil etdiyi autizm xəstəliyinə qarşı keçirilən tədbirdə baş verdi. Layihəmizin məqsədi istər mahnı olsun, istər video çarxı olsun, cəmiyyətə sindromun özəlliklərini daha dəqiq tanıtmaq. Aytən Eynalovanın təşkilatının autizmli bir oğlu var. Onunla tanışdığımız çox illərə təsadüf eləyir. Bugün mütləq onun yanında olmalıydım. Çox istəyirəm ki, bu cür layihələr çox olsun. Ehtiyacı olan insanlara həmişə dəstək olsun. Və bu uşaqlara da mən şəfaat edir. Məşhurlar daha bir nümunəvi addım atıb, çəkdirdiyi video kliplə hər kəsi bir olmağa çağırdılar. Fərqliyən səsdən xanımgilə bu mahnını söz vermişdim ki, mən bu mövzuyla, fərqli mövzusuyla bir musiqi düşünəcəm. Və sağ olsun Murad Arif sözlərini yazdı. Bir ildən sonra nəhayət ki, mahnı ortaya, ərsəyə gəldi. Aranjiman Emin Karimova aiddir. Və klipin rejissoru Cəlal. Cəlal Kəngərli, sağ olsun, o da çəkilişini öz üzərinə götürdü və Natiq qardaşımız Natiq Məmmədov gecə-gündüz yatmadı bu klipin bu günə hazırlanması üçün montajını etdi. Aktor Bəhruz Vagifoğluya çox təşəkkür edirik. Ümumiyyətlə, Tünzalə xanımla işləmək çox böyük məsuliyyətli işdir. Risklidir. Mənə elə gəlir ki, bu məsuliyyətin altından çıxa bildim. Mənim üçün ünsiyyətə girmək çox çətindir. Mən verilən tapşırıqları edə bilmirəm. Mənə oyun öyrətmək üçün səbrin varmı? Mən uzun cümlələri anlamıram. Bu da mənim fərqimdir. Bu, ümumiyyətlə, bu proje onu bildirdi ki, biz birik. Hər bir addımımızda bir olmalıyıq. Hər bir saniyəmizdə bir olmalıyıq. Çünki bizim elə qalibətimiz də birliyimizdədir. Məqsəd var. Burada çağırış məqsədi var. Biz bunu insanlara çatdırmaq istəyirik ki, bizdən biraz fərqli olan insanlara fərq qoymaq lazım deyil. Biz də autizm xəstəliyindən əziyyət çəkən hər kəsə Allahdan şəfa diləyirik.